Azərbaycan və dünya praktikasına görə orqan köçürmə birinci növbədə ailə üzvlərinin və yaxın qohumların iştirakı ilə baş tutur. Bu barədə akademik Mirməmməd Cavadzadə adına Respublika Klinik Uroloji Xəstəxanasının direktoru Fariz Babayev məlumat verib. O bildirib ki, bundan sonra meyit böyrəklərinin tətbiqinə başlanılır. Bildiyiniz kimi bu il yanvarın birindən meyit orqanlarının köçürülməsi haqqında qanun qüvvəyə minib. Qanundan irəli gələn məsələlərin həlli üçün artıq etika komissiya, sosial hüquqi baza yaradılır və din xadimləri də cəlb olunur. Bu baza yaradıldıqdan sonra yaxın zamanlarda meyitdən orqan köçürülməsi aktiv həyata keçiriləcək.